Salam qaqa, qadalım sən nə tərsən, nə var, nə yox. Qaqa, valla elə bir vəziyyət yarandı ki, desəm də inanmayasın ki, nə ata bir belə adam başlayın. Mən Mansur Beyləqanlı, bu rəvayətimi 31 dekabr Füzuli rayonunda vaxtsız dünyasını dəyişən Nəbi qardaşıma həsr edirəm. Allah rəhmət eləsin. Qulasın ey millətim, qəmlidir rəvayətim. Həyatda dəhşət nədir, bir acı qismət nədir. Mən danışım sizlərə, diqqət edin sözlərə. Qarabağ regionundan, Füzuli rayonundan Nəbi adlı bir oğlan, özü də gözlənilməz an. Köçübdü bu həyatdan, bu fani kainatdan. Nədir səbəb mən deyim, açıq aşkar söyleyim. Oğlanın sirdaşı, dost dediği qardaşı Bakı şəhərindən gəlir, çatdığını söyləyir. Nəbi də tez hazırlaşır, atası ilə rastlaşır. Deyir ki, dostum gəlir, çatdığını söyləyir. Qarşılayım mən onu, tanımayır bu regionu. Atası deyir, səbr elə, eylə cinən höysələ. Qoy çağırım bir maşın, gözləyəcək sirdaşın. Gedib onu götürərsən, evə qonaq gətirərsən. Görün hələm neylədi, səbirsizlik eylədi. Çıxıb evdən piyada, iş oldu fəvqaladə. Evdən uzaqlaşanda, dükana yaxınlaşanda. Maşında sürət ilə, bir acı dəhşət ilə. Gəlir vurur olmanı, orada tapşırır canı. Ama Nəbinin sirdaşı, dost dediği qardaşı. Bu işdən nə bir xəbər, nə bilsin olur nələr. Nəbi gelə getsin deyə, əyləşibdi taksiyə. Yol gedibdi bir qədər, görür ki var 100 nəfər. Bağlayıb millət yolu, tutubdular sağ solu. Maşını verir qırağa, dosta gəlir marağa. Düşür ora yaxınlaşır, baxın nə ilə rastlaşır. Bir oğlan edib vəfat, bitib onun üçün həyat. Dayanıb millət ilə, baxanda diqqət ilə. Görür nəbidi ilahi, ərzə ucaldı ahi. Evin tək bir övladı, atananın imdadı. Düz 22 yaşında, ta həyatın başında. Heyif gedir məzarə, qəlblərə düşdü yarə. Atasını dinləyirdi, toy etmək istəyirdi. Fevral ayının 10-unda, amma ilin sonunda. Köçür Nəbi həyatdan, bu fani kainatdan. Ey mənim qardaşlarım, dostlarım, sirdaşlarım. Bu dünya çox fanidir, çünki ölüm anidir. Əcəl gəldi zamandır, baxmın uşaq cavandır. Söhbət eylədim qəti, dinlədi əksəriyyəti. Bəs eləyər nəhayət, yazdığım bu rəvayət. Xoşuna gələr hər kəsin, kimsə kədər görməsin. Dünya gəldi gedərdi, sevinçdi həm kədərdi.